Ötən gün məclislərin birində müğənni Kərim Abbasovun başına iş gəlib. Bu barədə Lenta saytı məlumat yayıb. İddia olunub ki, Kərim fonoqram oxuduğu üçün məclisdəki şəxslər tərəfindən fiziki şiddətə məruz qalıb. Kərim Abbasovun şadlıq evlərinin birində döyülmə faktını Daxili İşlər Nazirliyi təsdiqləyib. Xəbərdə onun xəsarət aldığı yazılsa da, Kərim Abbasovun özü ilə əlaqə saxlamaq mümkün olmayıb. Belə ki, o əvvəlcə telefonuna cavab verməyib, daha sonra isə zəng çatmayıb. Olay müğənninin sağlamlıq vəziyyəti ilə bağlı məlumat almaq üçün tibbi ərazi bölmələrini idarə etmə birliyindən əlaqə saxlayıb. Təbibdən saytımıza bildirilib ki, söz gedən hadisə doğru olsa da Kərim Abbasovla bağlı bir məlumatları yoxdur. Bu hadisə Blatin Şadlıq Sarayında baş verib, lakin sizin qeyd etdiyiniz şəxs bizə müraciət etməyib, buna görə də bir məlumat verə bilmirik. Sadəcə onu qeyd edə bilərik ki, o özəl tibb müəssisələrindən birinə müraciət edib, o da bizim tabeliyimizdə deyil.